Ermənilər vəziyyəti gərginləşdirmək üçün Qarabağa və Şərti Sərədə texnika toplayır. Müdafiə Nazirliyi bununla bağlı görüntülər paylaşıb. Təqdim edəcəyi az sonra günün son buraxılışı efirdə də başlayıq anımsardan. Erməni təxribatları davam edir. Gədəbəy istiqamətində mövqelərimiz atəşə tutuldu. Ceyhun Bayramovla Sergey Lavrov arasında telefon danışığı oldu. Xarici İşlər Nazirlərinə söhbət zamanı hansı məsələlər müzakirə edildi? Rus əsgərlər Türk gəmisinə hücum etdilər. Yayılan görüntülərlə bağlı Rusiya Müdafiə Naziri açıqlama verdi. Və ətraflı sülh danışıqlarını pozmaq üçün Ermənistan hərbəçlə vəziyyəti gərginləşdirməyə çalışır. Bunu son günlər ərzində artan təxribatlardan da görmək mümkündür. Sonuncu, Gədəbəy istiqamətində mövqelərimizin atəşə tutulması daxil düşmənin bu əməlləri ordumuz tərəfindən cavabsız qalmayıb. Avqustun 15-də saat 18:05-dən başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Şişqaya və Göysü yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Gədəbəy rayonunun Qalakənd yaşayış məntəqəsi istiqamətində yerləşən bir neçə mövqeyini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Bildirilib ki, ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Qeyd edək ki, Ermənistan bölgədə təxribata əl atmaqla yanaşı, yalan məlumat yaymaqla da məşğuldur. Müdafiə Nazirliyinin bundan əvvəlki açıqlamasında bildirilir ki, avqustun 15-də Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi ərazisində güya Avropa İttifaqının müşahidəçiləri və onların avtomobili istiqamətində Azərbaycan ordusunun bölmələri tərəfindən atəş açılması barədə erməni informasiya resurslarında yayılan məlumat həqiqətə uyğun deyil, qarşı tərəfin növbəti dezinformasiyasıdır. Qeyd etdiyimiz kimi bir neçə vaxtı ermənilər yeni təxribatlar törətmək, vəziyyəti yenidən gərginləşdirmək üçün hazırlıq görürlər. Azərbaycan tərəfi isə bunu maddi sübutlarla dünyanın diqqətinə çatdırır. Elə bu məqsədlə Müdafiə Nazirliyində xarici hərbi attaşelər və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndələri üçün brifing keçirilib, sübutlar əyani olaraq nümayiş etdirilib. Avqustun 15-də Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsində Azərbaycanda akreditə olunmuş xarici hərbi attaşelər və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndələri üçün brifing keçirilib. Müdafiə Nazirliyindən verilən xəbərə görə brifingdə son günlər Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərindəki qeyri-qanuni erməni silahlı birləşmələrinin və Ermənistan silahlı qüvvələrinin qalıqlarının aktivliyinə dair faktlarla bağlı xarici ölkələrin hərbi nümayəndələrinə ətraflı məlumat verilib. Bildirilib ki, Laçın yolunun qanunsuz hərbi daşımalar üçün istifadəsi yol verilməzdir. Azərbaycan tərəfinin alternativ olaraq təklif etdiyi Ağdam-Xankəndi yolu zəruri yüklərin Qarabağ iqtisadi rayonunda yaşayan erməni sakinlərə vaxtında çatdırılmasını, eləcə də onların Azərbaycana reinteqrasiyasını daha da sürətləndirəcək. Həmçinin Ermənistan tərəfinin yeni təxribatlara hazırlıq məqsədi ilə Qarabağ iqtisadi rayonunda qeyri-qanuni silahlı birləşmələrin döyüş mövqelərinin gücləndirməsi, eləcə də bir neçə yaşayış məntəqəsində müxtəlif təyinatlı döyüş texnikası, xüsusilə də hava hücumundan müdafiə və radio-elektron mübarizə vasitələrini yerləşdirməklə mülki əhalini kütləvi şəkildə silahlandırması faktları qeydə alınıb. Bu kimi təhrikçi fəaliyyətlərin Ermənistanın Azərbaycanla şərti sərhədi istiqamətində döyüş texnikası və artilleriya qurğularını cəmləşdirməsi ilə müşayiət edilməsinin bölgədə gərginliyin artmasına səbəb olduğu diqqətə çatdırılıb. Öz qanunsuz əməllərinə don geyindirmək məqsədi ilə Avropa İttifaqının Ermənistandakı missiyasını da alet etməyə çalışan qarşı tərəfin bu kimi fəaliyyətlərinin beynəlxalq ictimaiyyətdə yanlış rəy formalaşdırmaq məqsədi daşıdığı və yol verilməz olduğu xüsusi vurğulanıb. Sonunda brifingdə qeyd edilən faktlarla bağlı video materiallar nümayiş olunub və nümayəndələri maraqlandıran suallar cavablandırılıb. İntensivləşən erməni təxribatları Xarici İşlər Naziri Ceyhun Bayramovla Rusiya ilə həmkarı Sergey Lavrov arasında müzakirə mövzusu olub. Nazir Ceyhun Bayramov qarşı tərəfi bölgədəki son vəziyyətlə bağlı məlumatlandırıb.
Avqustun 15-də Xarici İşlər Naziri Ceyhun Bayramovla Rusiyalı həmkarı Sergey Lavrov arasında telefon danışığı olub. Bu barədə Xarici İşlər Nazirliyinə məlumat verilib. Bildirilib ki, Azərbaycan və Rusiya arasında mövcud əməkdaşlıq gündəliyi, Azərbaycan və Ermənistan arasında normallaşma prosesi, habelə regionda cari vəziyyət müzakirə olunub. Ceyhun Bayramov Ermənistanın beynəlxalq hüquq normaları və prinsiplərinə zidd olaraq Azərbaycana qarşı hərbi siyasi təxribatlarını intensivləşdirməsinin iki ölkə arasında mövcud normallaşma prosesinə ciddi zərbə vurduğunu diqqətə çatdırıb. Bölgədə güya gərgin humanitar vəziyyət, blokadanın mövcudluğu ilə bağlı manipulyasiyalarını davam etdirən Ermənistanın, erməni sakinlərin tələbatlarının ödənməsi üçün Laçın yolu və digər alternativ yollardan istifadə ilə bağlı məsələlərin həll olunması üçün əldə olunmuş razılaşmalara əməl etmək əvəzinə sülh prosesinə maneçilik törətdiyi bildirilib. Sergey Lavrov Azərbaycan, Rusiya və Ermənistan liderləri tərəfindən imzalanmış 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatla təsbit olunmuş öhdəliklərə sadiqliyin vacibliyini qeyd edib. Telefon danışığı zamanı həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparılıb. İspaniya rəsmisinin Qarabağdakı qanunsuz rejimi dəstəkləməsi gözlənildiyi kimi rəsmi Bakının ciddi narazılığına səbəb olub. Sözü gedən səbəbdən bu ölkənin Azərbaycandakı müvəqqəti işlər vəkili Xarici İşlər Nazirliyinə çağırılıb. İspaniyanın müvəqqəti işlər vəkili Patricia Serrano Sanchez Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıb. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, diplomat İspaniya Krallığının Xarici İşlər, Avropa İttifaqı və Əməkdaşlıq Nazirliyinin X sosial media platformasında Azərbaycan ərazilərində Ermənistanın işğalı nəticəsində yaradılmış qondarma separatçı rejimi dəstəkləyən təxribat xarakterli paylaşımı ilə əlaqədar nazirliyə çağırılıb. Görüşdə İspaniya Krallığının Xarici İşlər, Avropa İttifaqı və Əməkdaşlıq Nazirliyinin Ermənistanın Azərbaycanın suveren ərazisində qurduğu qanunsuz separatçı rejimi təbliğ edən X paylaşımının qəbul edilməz olduğu və öz ərazisində separatizmlə mübarizə aparan İspaniya kimi ölkə tərəfindən belə bir addımın atılmasının anlaşılmaz olduğu vurğulanıb. Bu qeyri-konstruktiv yanaşmanın Azərbaycan-İspaniya münasibətlərinin ruhuna uyğun gəlmədiyi və Azərbaycan tərəfindən qətiyyətlə pisləndiyi diqqətə çatdırılıb. İspaniyanın müvəqqəti işlər vəkili ölkəsinin davamlı olaraq Azərbaycanın suverenliyi və ərazi bütövlüyünü dəstəklədiyini və bu mövqədə heç bir dəyişikliyin baş vermədiyini bildirib. Sözgedən X paylaşımının texniki nöqsan olduğunu deyən İspan diplomat bu səbəbdən də Azərbaycan tərəfinin narahatlığını ifadə etməsindən dərhal sonra həmin paylaşımın silindiyini diqqətə çatdırıb. Azərbaycan tərəfi belə halların bir daha təkrarlanmaması üçün müvafiq tədbirlərin görülməsinin vacib olduğunu bildirib. Davam edirik. Rus əsgərlər Türk gəmisinə basqın ediblər. Məsələyə Rusiyanın Müdafiə Nazirliyi ilə də münasibət bildirilib. Rusiyalı əsgərlərin Qaradənizdə Ukraynanın İzmail limanına səfər edən Türkiyənin Şükrü Okan quru yük gəmisini dayandıraraq basqın etdiyi anların görüntüləri yayılıb. Hadisə avqustun 13-də baş verib. Türkiyə mediasının yaydığı kadrlarda əsgərlərin Şükrü Okan yük gəmisinə K-29 tipli helikopterlə enişi, sənədlərin yoxlanışı və qeyri-qanuni malların daşınıb-daşınmadığını öyrənmək məqsədi ilə aparılan yoxlamalar öz əksini tapıb. Rusiya Müdafiə Nazirliyindən məsələ ilə bağlı bildirilib ki, yoxlanış beynəlxalq tələblərə uyğun şəkildə həyata keçirilib. Nikos Ayağı kimi tanınan məşhur bloger Nicat Şakirlinin törətdiyi ağır qəza günün əsas xəbərinə çevrildi. Hadisə nəticəsində Nicat ağır yaralansa da dostu həyatını itirdi. Qəzanın video kadrları isə yəqin ki, bütün görənləri sarsıtdı. Ekspertlərin fikrincə, bloger səbəb olduğu bu hadisəyə görə cəzalandırıla bilər. Sözügedən nəqliyyat hadisəsi ilə bağlı qeyd etmək lazımdır ki, əgər şəxs cinayət hadisəsi zamanı sarhoş vəziyyətdə olmamışdırsa, bu zaman ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduğu üçün Cinayət Məcəlləsinin 263.2-ci maddəsi ilə cinayət məsuliyyətinə cəlb oluna və bu maddənin sanksiyasında nəzərdə tutulmuş 3 ilədək müddətə nəqliyyat vasitəsini idarə etmək hüququndan məhrum edilməklə
2 ildən 6 ilədək müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum oluna bilər. Yox, əgər şəxs cinayət hadisəsini sərxoş halda törədibsə, bu zaman o cinayət məcəlləsinin 263.1.3 maddəsi ilə cinayət müəssisəsinə cəlb oluna və bu zaman maddənin sanksiyasında nəzərdə tutulmuş 5 ilədək müddətə nəqliyyat vasitəsini idarə etmək hüququndan məhrum edilməklə 5 ildən 8 ilədək müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum oluna bilər. Və sonda Qida Təhlükəsizliyi Agentliyinin Volt Azərbaycanın bağlanması ilə əlaqədar açıqlamasına qarşı tərəfdən cavab gəlib. Şirkətdən bildirilib ki, haqqında səsləndirilən iddialar əsassızdır və fəaliyyətini davam etdirir. Volt Azərbaycan MMC fəaliyyətinin dayandırılması ilə bağlı yayılmış xəbərə dair açıqlama ilə çıxış edib. Açıqlamada deyilir ki, şirkət fəaliyyətini davam etdirir. Onun mobil tətbiqi aktivdir və müştərilər öz sifarişlərini həmişəki qaydada yerləşdirə bilərlər. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin irəli sürdüyü iddialara gəldikdə isə Volt öz fəaliyyətini heç bir qanun pozuntusu olmadan həyata keçirir və bu məhkəmənin qüvvəyə minmiş qərarı ilə təsdiqlənib. Volt Azərbaycanda pozuntuların aşkar edilməsi barədə yayılan məlumatların həqiqətlə heç bir əlaqəsi yoxdur. Təəssüf olsun ki, Qida Təhlükəsizliyi Agentliyi şirkətimizə təzyiq göstərmək üçün nüfuzumuza xələl gətirən natamam və həqiqətə uyğun olmayan məlumatların sosial şəbəkələrdə yayılması yolunu seçib, deyə açıqlamada qeyd olunub. Belə hörmətli tamaşaçılarımız, bu saata və bugünə çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Biz aşağıda gördüyünüz sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Təkrar görüşmək ümidi ilə özünüzə yaxşı baxın.